Merhaba sevgili kardeşlerim. Ben bugün büyümen yazdayı bir istilah yazdayı morda ve çarşıda diye ki İsmail Nabzade'den rafiq oldum. Bugün müvarrih cüme 1402 hafta 28 saat 11 ve 7 dakika İsmail Nabzade'nin bilaki daimi iledim. Cut, finish, inna lillah ve inna ilahi raciun iledim. Bilesin gitsin araya. Mən bilirəm bu belakdan sonra bir xoş gün görməyəcəm. O məni nefrin edəcək, düşəcəm. Bir zat, bir yalnızlıq şədidə düşəcəm. Bir tənhayı münhəsir bir fərd, tənhayı şədidə mən yakalanacağım bu gündən sonra. Ki İsmail Nazim Nəbizadənin nefrin edir. O mənə çox xidmətlər edibdir. Mən nə biləsində xidmətlər edibəm. Bəli, bu haqsızlık kibləsində elədim. Bahis olacaqdır, mən bir tənhayı şədid bundan sonra hiss edəyəm. Həm nə xoş gün görməyəcəm, kullan aslında düşəcəm bir qəhdi nəhsçiliği içinə bugündən bəri. Belə ki, ilədim getdi, İsmail Nəbizadə atıldı getdi. Elə özür ki, biliriz, neçə peybiləm belə ki, edib gənə geri alıbdı. Müvərrix 22 xordadır, 401 biləmi belə ki, ilədi. 81 gündən sonra biləsin qaytardım, fake page ilə biləsin qaytardım. Müvərrix 9 şəhrivər 402 yəni qaytardım biləsin. 12 mehr 402 mücəddət blok elədi. Səhərsi gün 13 mehr yəni blokunu geri aldı. Alan 28-dumdur, 28 minhayı 13, 15 günlük blokunu geri alıbdır. Mən bugün biləsin blok elədim ki, daha geçsin araya, daha da qayıtmasın. Və xoş gündə görməyəcəm bu işimə xatırı.